Bu ilin fevralında qardaş ölkədə baş verən dəhşətli zəlzələdən əziyyət çəkən insanlara Azərbaycan tərəfindən növbəti humanitar yardım yola salındı. Bu dəfəki yardımda yorğan, adyal, kondisioner, yemək bişirmək üçün sobalar və s. yardımlar qardaş ölkəyə göndərildi. Diaspora İşçi Dövlət Komissiyası və Diaspora Dəstək Fondunun dəstəyi ilə bu artıq üçüncü yardımdır ki, Türkiyəyə edilir. Bundan öncə də Kahramanmaraşa və Hataya yardımlar getmişdi. Bu dəfəki yardım isə bilirsiniz, qabaqdan qarşıdan soyuq qış gəlir və orada çadırlarda və müxtəlif şəraitdə yaşayan insanlarımıza, qardaşlarımıza bu yardım əsasən qış materiallardır. Yəni bunların içərisində yorğanlar, ədiyallar, kondisionerlər, isidicilər, yemək bişirmək üçün çadırlarda qalanlar var. Hələ də yemək bişirmək üçün müxtəlif cihazlardan ibarətdir. İnşallah bu yardımlar yenə davam edəcəkdir. Tək millət iki dövlət anlayışının gereği Azərbaycan Türkiye'nin kederi kederimizdir yaklaşımıyla tek yürek olmuştur. Nasıl bir seferberlik yaşadığına da hep birlikte şahit olduk. Bir kez daha Cenab-ı Prezident İlham Aliyev'e, Vice Prezident Mehriban Aliyeva hanımefendiye ve ekibine teşekkür ediyoruz. Gerçekten büyük bir seferberlik yaşandı ve 2000 tona yakın, 500 tırdan daha fazla, 25 vagon taşıyan bir tren Malatya'ya kadar ulaştırılmıştır ve 2000'e yakın çadır, 200'e yakın konteyner Azerbaycan'ın Türkiye'ye desteği olarak acınız acımızdır yaklaşımıyla gönderilmişti. Akabinde de çok kez gene iş adamlarımız, sivil toplum örgütlerimiz desteklerini gönderdiler.